Salam əziz dostlar, mən axır ki Qəbələdəki mangal kompleksini yekunlaşdırdım. Buyurun baxın, bizim kamindir. Kaminimiz həm odla, həm qazla işləyir. Keçən bir yana bu odağa davamlı kərpişdən işlənmişdir. Bu yenilikdir. İlk səfər bunu arka vəziyyətində istifadə edilmişik. Bu tumbaları başqa şey işlədirlər, məmnunlar bunu. Bu işində feqarlıq istifadə edilmişəm. Keçən bir yana. Bu da bizim böyük bir kuxna kompleksidir. Mənim xahiş edəmdən əvvələ götür, sonra mən izah edəcəm. Nəmə aparlarım. Dayanaq burada müəllimin zəhmət olmasa gəl bura. Demək, bu bizdə ocaqxanadır. Bizim ocağımızdır burada. Bizim ocağımız burada həm odunla, həm qazla işləyir. Əgər odunla istifadə edirsə, çiğitməsi də var. Kül tökülməsi, önlükdir. Qazla da istifadə edir. Demək, bizdə bu üstündəki nə üçün? Bu üstündəki bizim kebab pişirmək üçün. Bunu ayarda saxlayayım. Demək, bizdə bu kalsonlar hər bir kasurkanın öz razılığına görədir, yemək pişirmək üçün. Əgər kebab pişirmək istəyirsə, o kalsonu götürürük. Bu dəmri qoyuruq böyünə və bunun spesial şişkiləri var. Demək, açmamışım pakovkadadır. Burada deşikləri var şişlərin, məftirləri də buradadır. Kebabı taxandan sonra məftir taxırıq bura. Hər bir araya birini sallayırıq. Üstdən aşağı. Çünki burada şaybalar var, o şaybalar düşməyə qoyulur. Sonra bunun üstünə oturuyoruz. Gələn dəfə bunu mən canlı çəkəcəm inşallah. Bunu hələli çəkirəm. Keçdik bir ara. Bu bizim mangaldır. Aglifon kərpişlər yenə hamısı əlişidir. Bunun içində qazı da var, kömür alışdırmaqdan ötürü. Keçdik. Bu bizim kürə. Kürə nədən ibarətdir? Demək, kürə bizdə burada zasilokası var. Hava çəkmək üçün yeri. Ondan sonra bu oda davamlı boyayla boyanılmış qapıdır. İzolyasiyalı, termoizolasiyalı. Üstündə termometre var. Sonra havalandırma yeri, gələn şeylər, versiyalarında bunun şüşəsi də var. O da davamlı. 2 farsunkadan ibarətdir. Üstü izolyasiya olunubdur. İşte, o da davamlı qavatla, duzla. Belə, bu qədər. İnşallah gələn görüşlərə qədər, gələn dəfə canlı şəkildə istifadə edəndə çəkəcəm. Hələlik, sağ olun. Kırmızı.